Az birden bilmərəm. Arvadı boşatdırarsan təzə arvad alarsan. Tapşırmış indi bunu səsin sən eşidəcəksən. Bax mən sevir, sevmir. Sevir, sevmir. Sevir, sevmir. Gətirdim mənim Əsmərin qırılmışlarına qəşəkcə aladım. Zato mənim gələcək qaynatam. Pulludur, pullu. Mən orada ev daldıracağım bunlara. Mən onları canlığa çıxacaq, maşın daldıracağım. Ay kim naz, amma oradan çay gətirginəm. Ağızlarını şirin eləsinlər. Bilirsən, nə oyun çıxartdı orada? Dəhşət, dəhşət. Az yüreği zadı getdi. Haradan bildin? Ah, bu burada neyinir? Ağız, nə oldu sənə? Bu arvad mənə doluyum.